belə növbəti podcastımızı çəkirik. Bu dəfə çox fərqli bir qonağımız var. Uzaqlardan, soyuq ölkələrdən gəlmiş bir qonağımız var, amma bizimkidim Azərbaycanlıdır. Uzun müddət dairdim ki 12 il Azərbaycanda yaşamayan, daha çox Norveçdə bir müddət, daha sonra İsveçdə yaşamış. Bəlkə də bir çoxların çoxdan tanıdığı Səbinə Rəhimova qonağımızdır. Hoş gəlmisən Səbinə. Hoş gəlmisən. Həm Azərbaycanda, həm Bakıda, həm də bu gün podkast təvənin studiyasına çox sevinirəm ki, səndən bu formatda söhbət eləyəcəyik. Ümid edirəm ki, sən də rahat olacaq. Bu Azərbaycanda böyümüsən, Azərbaycanda təhsil almışsan, bizim ənənələr, bizim dəyərlər, düzdü mədia insanı olmusan, səhnədə olmusan. Ə, və birdən bəki öçürsən Avropaya, düz şimalına. Yəni ki, müəyyən təsəvvürlərin var idi Avropanın dəyərləri haqqında. Getdin, nələr isə gördün? Çox uzun sualdır, bilirəm. <gülüyor> <gülüyor> Amma məsəl üçün sənin üçün e, nələri gözləyirdin? Getdin, gördün ki, elə deyil. Çünki Azərbaycanlıların <laughs> bəziləri düşünürlər ki, Avropada Kim kimlən istəyir, nə istəyir, harda istəyir eləyir və ora çox əxlaqsız bir yerdir. Keçə saldı. Uzul saldı. Eee, mən məktəb vaxtında mən həmişə bilirdim ki, mən istəyirəm xaricdə oxuyum. Nəyə görə? Çox səbəbləri var idi. Ümumiyyəldə böyüyən nəsə qadın, kişi, yəni qızla oğlan arasında olan fərqlər, yəni çox olub. Mənbə. Yanaşma fərqləri. Yanaşma fərqləri çox olub. Bizim ailədə, qohumlarda, dostlarda, məktəb, universitet, Hı -hı. E, hətta, yəni düzbə bu problem hər yerdə var, hətta Norveçdə bu dəqiqə, e, rəqs sahəsində. Mən rəqsə məşğulam. Yəni hər yerdə var, amma yəni bir az fərqlidir. Orda savaşa bilirsən, savaşı vurışmaq hüququnu ala bilirsən haqqın olanı. E, hə, demə, uh -huh. demə olar ki, gözündə <laughs> nəsə başqa şey hiss eləyirəm. Orda <laughs> da savaşı vurulma gələrik o səbətlərə. Orda da yəni asanlıqla nə olmur. Məsəl üçün qadınsan deyə səni rəqs sahəsindən sən, çıxarımsa, məsəl üçün qəlib sənin əlvis sıxmayacaq, heç sənin üzvə də baxmır, məsəl üçün. Partnyorun. <laughs> Partnyoru e, part yox, partnyorlar da ola bilər. Qaliblər. E, məsəl üçün təşkilatçılar, e, təş tədbir təşkil eləyirlər, səni dəvət edirlər. Ə e, səni və partnyorunu dəvət edirlər aha, ki, dərs deməyə. Aha. Elə olur ki, məsəl üçün sənin partnyoruna pulu onun uçaq pulunu alır, ev verir, e, qalmaq yerlərini, otellərin pulunu verir, amma sən pulunu vermir. Ancaq oğlanların pulunu verir. Sən dərsdirsən, sənə pul vermir, amma sənin partnyoruna pulu verir. Aha, burada qadın-ki diskriminasiyası Skandinaviya ölkələrində belə var? Var. Ha. Var. Amma bu əsasən, yəni Skand tipik skandinavlar tərəfindən olunmur. Rəqsdə hmm. o qədər, yəni mədəniyyətlər qarışıb ki, hər bir yerdən gəlir. Tipik skandinaviyalılar olar, onlar biraz daha çox ə, bərabərliyə üstünlük verirlər. Hı -hı, çalışırlar, çalışırlar ki, bərabərlik olsun. Hı. Hə, nə gözləyirdin? Sərf əxlaq dəyərlərinə bağlı. Hı. Çünki ə, belə bir müddət bundan əvvəl ə, moda tarixi ilə bağlı böyük illüstrasiyalı kitabım var idi, onu oxuyurdum. Orda 60-cı 70-ci illərin dəb dəyişimi ilə bağlı Çox belə qeyri-adi şəkillər var idi. Yəni baxırsan ki, o sakitlik dövrü, müharibədən sonrakı belə hər kəsin pışpışlı, pampezli donları və gəlir harda 60-cı, 70-ci illərdə birdən birə üsyan dövrü idi. Kim nə gəldi, qiyinib, a, hər yerlərində çox piercing, hə? hippi, çox belə dəlisov, asi bir döənəmdir. Sonra öz valideynlərimizin yadına yadıma salıram gənçlik dövrünü. Təxmin eləyirəm ki, elə o da 60-lar və 70-lərdə. Bizim bu 90-ların, 80-lərin uşaqlarının, əslinin, valideynlərinin gənçliyi 60-lara, 70-lərə 70 düşür. O dövrəmə təsadüf edir və baxıram ki Paraleldə, deməli Sovetlər dövründə, Sovet dövründə yaşamış əm, cəmiyyət, gənclik, paralelində Avropada belə bir isyan dövrü, seksual inqilablar dövrü idi. Hər kəs asiliyə eləyir Ə, və həmin dövrdə əslində araşdıranda baxırsan ki, kontraseptivlər ortaya çıxdı, abortlara icazə verildi. Ə, bir çox şeyləri artıq qadınlar azad yaşamaya başladılardı. Hər kəs hər şeyi sınamağa başladı. Və Sovet ölkələrinin heç birini yox, belə Azərbaycanı yadımıza salsaq Onlara rusların Sovet ə, propagandası ilə göstərirlər ki, baxın, Amerika Avropada necə bir haburçılıqdır. Kim nə istəyir, eləyir. Görürsüz necə geyinirlər. Valideynlərinə qarşı asi çıxırlar. Əslində onlar müharibəyə qarşı bir etirazları idi. Daha sonra başqa bir Hı. formanı aldı. Feministlər də həmin vaxt aktivləşdilər. Və bizim valideynlərimiz Avropanı gəncliyində elə tanıdılar. Hı. Ki Avropa çox tərbiyəsiz bir yerdir. Kimsə ora getsə dəyərlərini itirəcək. Ailə dəyərləri yoxdur onlarda. E, Cinsləri arasında bir fərq yoxdur. Nə gördün sən Avropada? Həqiqətən də belədirmi? Qəstiyyən e, elə deyə bilərəm. Qısası olaraq desək, e, mən burada Skandinaviya xinaslığı oxumuşdum. Bizim müəllimlərimiz Norveçlilər idi. Artıq Hı -hı. biz yəni əlaqə yarat, yaranmışdı bizdə. Onları məsəl üçün getməmişdən qabaq mən görürdüm necə özlərini aparırlar. Təxmin eləyirdim. He, he, elə bir şey yox idi. Mənim üçün əsas e, bir şey gözləyirdim ki, e, ailəyə o qədər bağlı değillər. Onu gözləyirdim. Mhm. Ki məsəl üçün ananın, atanın e, bəkə qeydinə qalmırlar, qoyurlar qocalar həvəninə. Belə şeyləri gözləyirdim. E, tam elə deyil. Çox ailəyə məsəl üçün bağlıdılar. Onların Bayramlar olanda indi hər yerdə yaxşı ailə də var, pis ailə ne, də var, kər, amma ama. normalda, yəni məsəl üçün Krisma'ları mütləq ailə ilə keçirtməlidirlər. Hamo gedir ananın, atanın, yan nənənin, yan nananın. Ailə mühitinə girirlər. Çox uh -huh. önəmli bir şeydir. Ya ailələrin ailəl bir yerdə qalmasalar da, indi 18 yaşının oldu, ya 16 yaşının oldu, fərqlidir adamlarda. Çıxırlar ailədən, tək qalırlar, amma məsəl üçün ailələrini hər həftə sona olmasın, 2 həftədən bir mm -hmm. görürlər, əlaqələri var. Yəni elə bir şeylər yoxdur. Mm -hmm. Bir də əsas o məsələsən, dedin ki, kim harda, necə, kimdən gəldi, burda, ondan burda, bunla burda, elə bir şey burada yoxdur, burada da var. Mm -hmm. Amma bizdə amma, tam yəni, açıq deyil. Amma yəni normal bizdə açıq deyil, amma bizdə yəni çox adam belə eləyir, qızdır. Mm -hmm. Amma orda Elian Varşav açıqdadır və bu normal, yəni normal deyəndə hər kəsin öz şəxsi işidir deyərək yanaşır. Şəxsi yanaşılır. işidir, amma yəni ki, bu o qədər belə tezliklə, yəni çox baş vermir. Bu misal üçün nə görsə orada gəlgün ki, avropalı rəfiqələrin çoxdur. Demək olar ki, Azərbaycanlıların ünsiyyətli değilsən, rəfiqələrindən hər hansı biri yeni bir tanışlıq olur, hansı bir oğlanla tanış olur. Hı. Səncə onlar neçənci görüşdə? İndi qızlar belə şeyləri Hı. öz aralarında çox danışırlar. Neçənci görüşdə rahatlıqla yataq münasibətinə keçə bilərlər. Eee, qızdan asıldı. Mən məsəl üçün o qədər fərqli-fərqli e, rəfiqələrim var. Biz danışanda bir-birimizi tənqid də eləyirik. O e, bir-birimizi sən də yərsən, necə, necə səyirləşən? Yəni necə belə eləyə bilərsən? Hı -hı. Və ya sən həyatını yaşamalsan, fərqli-fərqli xarakterlər var. Məsəl üçün mənim bir ə rəfiqəm var orda. O qestiyan, qestiyan birinci görüşdən bir yerdə olmaz. Kimli haralıdır? İsveçlilidir. Kimlərdəndir? <laughs> Kimlər əslində? İsveçdəndir. <laughs> Məsəl üçün o deyir ki, olmaz çünki o onda marağını itirir sənə qarşı çünki yəni səni tanımaq üçün e heç bir çəbəş xərcləmir. Çünki mm -hmm. artıq yəni bir yerdə olursunuz. Ən pink nöqtəsinə daha tez mm -hmm. ə, çatır. Bəs ümiyyətlə fərqlidir. Məsəl üçün başqa rəfiqəm var, o deyir Mən hisslərlə, məh, seksi birləşdirmirəm. Mm -hmm. Onlar fərqli-fərqli bir şeylərdir. Mm -hmm. Bəs ola bilərmi ki, bəzi insanlar var, sevgi yaşamalıdılar, daha sonra onlar mm hər -hmm. cinsi seksual münasibətə başlamalıdılar və bizdə, şərqdə belə bir düşüncə var ki, Avropalı insanı, Avropa insanı sevməsə də seksual münasibətə açıqdır. Ümumiyyətlə necə qarşılayırlar onlar bunu? Yəni OK idilər də, yəni sevgi yoxdu bə bir bir-birini bəyənə bilərlər, cazibə edə bilərlər və seksual münasibət yaşaya bilərlər. Həmişə mi seks onlarda sevgi ilə başlayır? Yox. Elə də danışıram, onlarda bizlərdə elə Onlar bir de, ki, ayrı-ayrı planetlərdəyik. E, yox, ya yenə də fərqlidir. E, i̇nsana baxır. Əgər sən romantik sən sə sevmək mm -hmm. istəyirsənsə, vurulmaq istəyirsənsə, elə tip məsəl üçün mən padruqalarım, o e, rəfiqələrim. Mm -hmm. <laughs> Onlar eee bir ilk öncə 80-dən başlamaq istəmlər. Onlar Hı -hı. istəyirlər ki, e, oğlanı tansınlar, oğlan da onu tansın. Bir-birlərini tansınlar. Ondan sonra e, o ikinci etap kimi bəlkə 4-cü görüşdən. Mhm. Rəqəm qoymamışam. Hə, Neçəncidirmsiz? Yəni sevgi ilə olan da var, sevgisiz münasibət yaşayanlar var. Eləsi də var ki, məsəl üçün onlar ə, uşaqlıq uşaqlıqdan yox, yəni yenə etməliyi vaxtından bir sevgili olublar dostdular. Yəni e, belə dəhli divana bir-birini sevməyi yoxdur. <laughs> Örəşiblər, bir-birini tamayırlar. Örəşiblər və rahatdılar və onlar elə də bir yerdə yaşayırlar. E, Əslində, yəni nə dərəcədə xoşbəxtdir, nə dərəcə xoşbəxt deyil, o müzakirə olunandır. Hə, müzakirə oluna bilər. Bəs ə, sənin ə, ə, ətrafında olan ümumiyyətlə gəlgən ki, görürsən, müxtəlif ailələr var, nələrsə şahid olursan, təbii ki, ora getməsən bir monitorinq keçirsən, <laughs> qeydlər aparıb statistika götürərsən, amma yəqin 12 il çox kifayət qədər böyük bir döönəmdir. Bir az öncə dedin ki, bəziləri uşaqlıqdan bir-birini tanıyırlar. Hı -hı. Ümumiyyətlə orada Avropada ə, uşaqların insanın yeniyetmə dövründə e, sekslə tanışlığı, seksual biliklərinin formalaşması hansı dövrdə başlayır? Bu işdə kim iş görür? Valideyn, məktəb, yoxsa uşaq özü internetdən nələr isə tapıb öyrənir? E, valideyn və məktəb böyük rol oynayır. Hı -hı. E, nəyin necə olunması, necə qorunmaq lazım olunması Yəni bunlar haqqında məlumat verilir uh -huh. uşaqlara. Çünki bu vacib məsələdir. Məsəl üçün səhən gedib xəstəlik tapa bilərsən. Yəni e, və ya e, gənc yaşında valideyn ola bilərsən. Yəni bunlar ideal bir vəziyyətlər deyil. Ona uh -huh. görə də yəni bu məlumat verilməlidir. Amma bizdə ayıbdır. Aha, yəni valideynlər bunu uşaqları ilə rahat danışır və müəllimlər də bunu izah eləyirlər. Bəs tutaq ki, qorunmalı bir seksdirsə, e, uşağın yeri gəlmişkən seks, seksual münasibətləri e, yeniyetbələri neçə yaşından başdır? Neçə yaşdan sonra bu qanunvericilikə hesab olunur ki, bu pedofiliyadır, bu olmaz? 16 yaşından sonra qanuni surətdə, amma təbii ki, daha tez edənlər də var bunu, uşaqlar da var. Hı. Bəs rahatlıqla aptekdən gedib a, hər hansı bir qoruyucu vasitə, prezervativ ala bilirlərmi? Satılır mı o uşaqlara? 16 yaşında. Sat satılır. Uh -huh. Aptekdə də var, adi mağazinlərdə. E e nə e deyirlər? Kondom. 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 Aha kondom. Kondom, bir də e hamiləlik testi. Bu tək aptekdə satılmır. Uh -huh. Yəni ərzaq aldığımız yerlərdə satılır. Biz Avropada olarkən yadımda deyil, axırıncı hansı səfərimizdə küçədə gedərkən gördük ki, kiçik bir köşk var, balaca Hı. bir köşk var. Qəpi ilə ödəyirsən və sən oradan kondom, prezervativ ala bilirsən. Hı. Yəni ola nəzərə alsaq ki, Avropanın hər yerində hər saat apteka rahatlıqla işləmir, market işləmir. Gecə saat 2-3 ola bilər və insan rahatlıqla əl çatana olsun, yolunun üstündə olsun. Yəni təhlükəsizlik, həm sağlamlıq baxımından ki, xəstələnməsin, həm də arzuolunmaz hər hansı bir hamiləlik yaşanmasın. Özlərini necə kəşf edirlər insanlar seksual istəklərini necə dostlarımın arasında və yaxud da ki, hər hansı bir hekayələr eşitmisənmi ki, insan müəyyən yaşına qədər streytdir, yəni heteroseksualdır. Müəyyən bir dövrdən sonra onun seçimləri dəyişib, o biseksualda ola bilər, qeyd ola bilər və yaxud lizbiyan da ola bilər. Məsələn, yəni hetero bir insan sonradan özünü biseksual kimi identifikasiya edə bilər. Varmı belə bir şeylər? Var, əlbəttə ki, amma Belə şeylərin çoxu, yəni ya uşaqlıqdan, ya da yeniyetməlik dövründən başdır. Mən ətrafımda e, olanlardan danışıram. E, ətrafımda elə bir adam yoxdur ki, məsəl üçün, çorudan dəyişsin, sonradan dəyişsin və Ühüm. ya e, əvvəlcədən e, var məsəl üçün ətrafımda e, mən bir iş yoldaşım var, çox yaxınığının. Düzdür, onun yaşı çoxdur. 60-a yaxın Aha. yaşı var. Y yoxsa 50-yə, nə isə. E, uh -huh. Qeydi. Ə e, məsəl üçün o mənə danışır bu necə e, hiss edib e, hə, bunu? Hey, şeydən çıxmaq deyirlər də. E, bir dənə fraza var orada. E, hə, deyir uh -huh. şkaftan çıxmaq Aha. deyirlər. Ki o məsəç üçün, üçün çox uzun çəkib. O 20 neçə yaşlarında e, deyib ki, mən beləyəm. Və e, beləyəm deyirəm mən kişilərə e, marağım, marağım var. Ah, yəni deməli bu insan o vaxta qədər özünü məcbur eləyib ki, qızlarla ancaq görüşsün. O da o yəni O alınmırdı. Amma da. yaş dövrümü gəlib onun da biraz böyük. bizdən çox böyükdüsə, o da 70-lər, 80-lərə düşür. Hı. Həmin dövrdə <coughs> çətin olmağı anlaşlandı. Elə bunu soruşacağam. Məsəl üçün biz Avropada olanda ə, çox hər yerdə, hər yerdə LGBT bayraqlarına rast gəlirik. Hı. Ə e, mən belə təəccüblənirəm, nəyə təəccüblənirəm? Düşünürəm ki, Avropada və Amerikada artıq insanlar bunu aşmış e, həyatı yaşayırlar. Hər kəs, yəni belə bir düşüncə var ki, hər kəsin şəxsi həyatı onun şəxsi Hı. həyatıdır. Kənardakların bunu müzakirə etməyə, müdaxilə etməyə, buna görə onları tənqid etməyə, günahlandırmağa haqqı yoxdur. Həm öz həyatını, öz şəxsi həyatını yaşayır. Əksəriyyəti elə fikirləşir. Məsləhət alandır. İstəyəndə insan məsləhət öz təcrübəsinə dayanaraq deyə bilər. Hı -hı. Deyə bilməs ki, mənim dediyim də bir ayədir, bu keçərlidir. Bəs niyə bu qədər hər yerdən asılır, bu qədər təbliğ olunur ki, onların haqqları, hətta biz müəyyən aksiyalarının da şahid, açıq nümayişlərinin də şahidi olmuşdu. Rezdenddə idi. Onda mən belə bir, -bir qənaətə gəlirəm ki, deməli, orada da konservativ düşüncəli insanlar çoxdur ki, hələ də onların haqqlarını tələb çoxdur. etməyə ehtiyacı var. Çoxdur və dəhşət dərəcədə çoxdur bu tezliklə oldu bir ay bəlkə onlar bəlkə olmaz mm -hmm. oslodə bir dənə klub var ora e, lg lgbtq <laughs> dealer indi onun geylər, translar, lezbiyanlar nəynədirlər qri partatdılar alətəş onu tutdular partatmadılar daha doğrusu güllə vurdular mm -hmm. onu tutdular o kim ki on eləmiş. Məsəl üçün necə ehtimal edirsən? Çox yaşlı bir nəsil, orta bir nəsil öz ətraflarında, öz kollektivlərində, mühitlərində bir nəfər günün birində gəlir Hı. deyir. Orientasiya bu cürdür. Mən belə yaşamğı seçirəm. O mühit onu rahatlıqla qəbul edər, yoxsa məncə eləyir. Əksəriyyət edir. E, ekstrem e, ekstrem olanlar var, yenə dediyim kimi, onlar çox çox görünmür, amma Hı -hı. var. Hı -hı ə e, məsəl üçün nəsə səs verməz ad ola da belə onda görünür. Hı -hı. Amma yəni əksəriyyət qəbul eləyir. Mən bu məsələ ilə bağlı bir dənə çox gülməli bir vəziyyət yaşamışam. Hı -hı. Onda hələ Bakıda e, mən təhsil alırdım Skandinaviya şünaslıqda. E, bizim biz Norveçdə keçirdik. Bizə dedilər ki, e, essay yazmalıyıq. E, Mənim mövzular, mən seçdiyim mövzu məs e, gay, transseksual Hı -hı. mövzuydu. Eh Fajr eləmirəm o dediyim şeydən. <laughs> Amma ki belə bir illər e, sonra? Il, e, e, yəni o vaxt hələ fikirləşirdim. Çünki bizə belə öyrətmişlər. Aha. Bizə belə demişlər ki, bu bir xəstəlikdir. Amma xəstəlik deyil. Hı? Və mən onu deyən dedim ki, yəni bu bir xəstəlik idi. Mənim Norveç müəllimim demək olar ki, fiziki sürətlə əlının üstünə vurmasa da, yəni sözləm vurdu. Saxladı məni qoymadı qurtarmağa. Fikri tamamlamağa qoymadı. Ki bu səf bir, e, am, və o çox yəni emotional oldu. Yəni hissləri görürdün ki, yəni bu buna təsir eləyib. Amma özü çuxdu da, yəni çuxdu ki, ki yəni belə necə olar? Hmm. Yəni bizdə də hələ də bu diskriminasiya. Avropalılar haqqında danışanda həmişə şey deyirlər ki, onlar üçün fərqi yoxdur da, yəni evlilikə qədər çox rahatlıqla onlar seksual münasibətlərini yaşaya bilərlər. Uh -huh. Amma bizim dəyərlərimiz, bizim mentalitet başqadır. Səncə nə qatır, nə verir bizə bu cür yaşamağımız? Onlar nəyi itirirlər və yaxud da nəyi qazanırlar evlilikə qədər cinsi münasibəti yaşamaqla? Nəsə bir üstünlüyü, mənfi fikir... avantajı varma? və fikirləşmirəm ki bu vizə nəsibpir üstünlük verir. Əksinə bu mm -hmm. nə isə alır bizdən. Mm -hmm. O qədər yəni cavan ailələr var. Mən öz ətrafımdan danışıram. Hamısı ayrılırlar. Çünki bir-birini tanımırlar. Mm -hmm. Bir-birini necə yaşama bir yerdə yaşamadan tanımaq olar axı. E yəni ki təkcə date-ə getməklə e Ancaq hər şey yaxşıdır. Yəni elə illik üzədə insan tanımaq olmaz. Gərək səni qıcıqlandıran nələrsə olsun Hı -hı. və onu da qıcıqlandıran nələrsə olsun, kritik situasiyalar olsun. Bəli, və siz dalaşmağı bacarırsınız. Dalaşmağı bacarmaq da hamı bacarmaz ki, dalaşmağı. Dalaşmamaq da deyim, bir şey yoxdur. Dalaşmalısan bir yerdə gərək adam yaşasın ki, tanısın, bir-birinə dalaşa bilsinlər, e, fikir ayrılıqları olsun, görsünlər problem yarananda necə onu həll edirlər. E, Bir-birinin fikrinə məsəl üçün hörmət eləyə bilirlər. E, Bizdə elə olur ki, nəsa fikir bildirsən, deyir belədir. Bu, bu məhəbbət münasibətlərinə aiddir. Adamlar deyə bilər ki, mən onu 15 yaşından tanıyıram. Biz bir sinifdə oxumuşuq. Və yaxud da xalam qızıdır. Çox təəssüf ki, bu gün qohum evlilikləri də var. Bu tamamilə bir mövzudur. Yəni mən onu tanıyıram, amma fiziki cəhətdən bilirlər, seksual mənada bilirlərini tanımırlar. Və o evliliyin böyük bir hissəsidir. Sütunlarından biridir, ən əsas Hı. sütunlarından biridir. Avropada isə varmı? Yəni konservativizm hardadır? Ə, tam rahatlıq, demokratiya, azadlıq hardadır ki? Ə, bu deyir ki, mən ümumiyyətlə evliyə qədər səhv münasibət yaşamayacam partnyorumla, amma um, adam da var ki, hətta üçlü münasibətdədir. Hı. Yəni hardan hara gedir qütblər? Yəqin ki, hamısından ular. Daha çox nədir? Mən məsəl üçün ətrafımda elə bir adam yoxdur ki, özünü evliyə saxlasın. Mhm. Mən e, yəni Bu normal. 20-lərdən öyən heç qalmır da. Yəni y yox, yəqin ki yox. Va Məsəl üçün bəzi adamlar 21 yaşında ola bilər ilk cinsi təcrübəsi. E fərqlidir, elələri var. E i̇ndiki uşaqlar daha tez olur. Fərqi e fərqlidir. Amma e yəni ancaq evlilik bu normal qəbul olunmur. Çünki Yenə biz qorxuların dediyimiz kimi qorxuların xəbərdarlığısıdır hə bu. Ola ola bilər qorxu ayıbdır. Mən elə gər ki bu ondan bizdə ona görədir ki bu ayıbdır. Məlkə hmm. biz də ona görədir ki, fikirləşirik ki, cəmiyyət toydan öncə münasibət yaşanmış, xüsusən də qadınları qəbul eləmirlər və qəbul olunmadığını görə qadın da fikirləşir ki, mən bu adamla cinsi münasibətdə olsam, sabah evlənmesəm, mən heç kimlə evlənə bilməyəcəm. 80 belə evlənə bilməyəcəm adam. Məni səvəsə də evlənə bilməyəcəm. Hmm, çox gözəl bir fikirdir bu. Məsələn, buna mən çox razı gəlirəm. Azərbaycanlı e, dostlarımın arasında Oğədər var ki, məsəl üçün evli olub ayrılıb, uşağı olan da var, uşaq olmayan da var. Məsəl üçün uşağı olmayanı götürək. Başqa bir insanla e, tanış olurlar, vurulurlar bir-birinə. Amma başından bəri oğlan məsəl üçün deyir ki, e, yəni mən sənə evlilik söz verə bilmirəm, çünki sən evli olmusan əgər. Hələ evlilikdən söhbət gedir. Söhbət hə. sadəcə cinsi münasibət, cinsi təcrübədir. Münasibət olar. Onda deyir ki, biz bir yerdə yaşaya bilərik. Amma yəni mən sənə e, söz vermirəm ki, biz evlənəcəyik. Məsəl üçün bu Avropada heç mən inanmıram ki, bu qəbul olunan biləcək bir şeydir. Bu təhqir kimi bir şeydir. Yəni mən sən üçün aşağıki əşya əşyayam. Deməli ki, sən məni aşağı kimi görsən, o nə deməkdir ki, yəni mənim əvvəl hamının əvvəl bir münasibəti olub. Biz yəni biz yaşamış, yaşamısansa bir münasibətin olub ümid eləyək. Cinsi və ya cinsi olmayan fərqi Hı -hı. yoxdur. E, amma yəni gözləmək ki, bu insan heç nə yaşamayıb və sən birinci bu adamla hər şeyi yaşayacaqsan. Bu biraz qeyri-real bir şeydir. E, bir insanın ilki olmaq çox yaxşı bir hissdir. Yəni heç kim de deyə bilməz ki, o key adamlar var, deyir ki, mənim üçün fərq yoxdur. Amma adam var ki, istəyər hmm. ki, sevdiyi adamın ilk sevdiyi adam olsun. Amma bu yaxınlarda bir fikir eşitmişdim ki, Azərbaycanlı bir bəyin ifadəsidir bu. E, mən çox istəyirəm ki, mənim həyat yoldaşım, sevdiyim qadın əvvəl bir neçə münasibəti olsun və hər cür münasibəti olsun, daha sonra məndə məndən ailə quracağına bağlı qərarında artıq qəti olacaq. Çünki onun görüb e, seçimləri etdikdən sonra ona qərar veribdi və artıq niyə o adamla ailə quracağına daha sağlam qərar verib. Yəni elə birinci nə gəldi? Elementar mağazaya giririk, bir şey almaq istəyirik. Geyim almaq istəyirik. Yəni girib birinci xoşumuza gələn geyimi götürmürük axı. Həm geyinirik onu geyim otağında, çox belə istehlakçı danışıram bu mövzuda, amma ən primitiv üsulla izah etməyə çalışıram. Gedirik mağazada yoxluyuruq. Bir neçə geyimə baxırıq, daha sonra. Düzdür, insanlara belə yanaşmaq ki, sən burada dayan, mən hələ qoy gedim, o birisini də yoxlayım, görüm necə olacaq. Yox, bunu demək istəmirik, bu çağırışı vermirik ki. Hə, amma yəni sən istədiyinlə sevdiyin insanla normal, sağlam münasibətlərin axınını kəsirsən ki, birdən sabah mən ailə qura bilmədim bundan və mənim bağlamam Paketim açıldı. Mm. Sabahlarım mənə başqası, başqa bir istehlakçı mm. gəlib sahib durmayacaq. Mən ortalıqda qalacağam. Və münasibət də o deməkdir ki, elə birinci dəfə gördün, mən vecimə deyiləm, mən azad insanam. Birinci münasibətdə də gedib nə istəyirəm yaşayacağam. Mm. Bu da deyil. Yəni heç nəyin maksimumu ə, sağlam sonluğa gətirib çıxartmır da, yaxşı bir nəticəyə vermir. Və fikirləşəm, münasibətə girməyin niyə yəni, məqsədi nədir? Mm. Ailə qurar, qururuq və ya elə yəni ki, sevgili oluruq. Mm. Məqsəd orada yəni həyat yoldaşı tapmaqdır. Mm -hmm. Həyat yoldaşı məhz ona görə yox ki, evlənmək, kağıza qol atmaq, yəni bu qoşandım həyatı olmaq. bir yerdə yaşamaq. Mm -hmm. Məqsəd odur. Əgər sən həyatı bu adamla yaşayacaqsansaz, sən yəni buna uyğun olmalısan. Siz çox şeylərdə tutmalısınız. Mm -hmm. İnsan məsəl üçün orada münasibətə girəndə soruşmurlar ki, sən əvvəl neçədən adamla yatmısan. E, yəni bu Heç önəmli bir şey deyil. Pasportda kədə... vizalara baxarkən, lazım da ki, sən öyrənəsən bu adamın bir yerdə olduğun adamın, adamın travmaları haqqında nə bilirsən. Hmm, o, onu sorsunlar, onu soruşlar. Uşaqları necə böyütmək istəyirsən? Eh, iki din... uşağa sahib olmaq istəyirsənmi? E, Uşağ e, bəli, bu o çox gözəl sualdır. O vacib sualdır. Hı. Mənim elə rəfiqələrim var ki, onlar münasibətlərini ona görə kəsilər ki, oğlan uşaq istəyir, qız uşaq istəmir və ya tərsində. Gərək eyni, yəni adamın özünün dəyərləri hamı üçün yəni olan dəyərlər deyil. Sən özün bilməlisən ki, sənin üçün nələr əhəmilidir. Məsəl üçün sən uşaq istəyirsən sən e, uşağı dindar böyütmək istəyirsən yoxsa yox orada da var dindarlar, xristianlı da olsun, e, müsəlmanı da olsun, fərqi yoxdur. E, və ya sən uşağı qəti sürətlə dini ayırmaq istəyirsən, o da var. E, yəni belə şey e, münasibətə girəndə belə şeylərdən danışmaq lazımdır, yoxsa kimsə sən neçədən də partnyorun olub, neçədən yəni o, o qədər lazım Yəni lazımsız bir şey, mənim üçün şəxsən çox lazımsız bir şeydir. Yəni yəni məqsəd nədir? Onda sən nə əldə edirsən? Sən həyatı daha gözəl yaşaya bilirsən onda. Hı -hı. Biz indi bu gün müasir insan çox şeyi görüb, çox şeyi tanıyır, oxuyuruq, şəxsi təcrübədən keçirtməsə belə artıq ə, məlumatımız var ki, nələr var da. Avropada təəccüblənəcəyimiz, bugünkü müasir insanın təəccüblənəcəyi nələr var? Məsəl üçün mən oxuyuram poliamoriya. Yəni Hı. insan eyni anda bir neçə adamı sevə bilər. Cepet mm -hmm. seksual partnyorluqdan getmir ha. Yəni hətta ha, sevə bilər. Sevə, də, sevə bilər və o ə, seks də onun içində gedir. Yəni o, yəni sevginin ayrılmaz bir hissəsidir. Mm -hmm. e, amma yəni açıqdır bu. Bu adam onu gizlətmir. Burda bir həyat yoldaşı, orada bir sevgili, orada da üçüncü bir adam. Mm -hmm. e, fərq yoxdur kişi, qadın. Yəni Amma bunlar hamısı bu bilirlər varlıqları. Hamısı varlıq, varlıq, bilirlər və sənin e, sənin bütün o partnyorların da bunu qəbul eləməli. Sən e, poliamor əlaqədə ola bilmərsən ki, biri ilə o o birləri qəbul eləməsin. O artıq alınmır. Mm -hmm. Amma e, bunu hamı da qəbul eləmir orada. Yəni ki, o qədər də e, bu yeni bir yeni yeni Açıq şəkildə yaşanan yeni, yeni bir, bir münasibətdir. Əslında əvvəllər olub amma gizli olubdu. Hı -hı. Dostum var, o, o Amerikadandır. Dostum deyəndə rəqsdən tanıyram dostum deyil. E, o polyamor e, bir e, münasibətdədir və o çox bu barədə e, paylaşır çünki da, hətta orada da, yəni paylaşır, yəni paylaşır, informasiya verir ki, aha. bu necə bir şeydir. E, yəni deyir ki, məsəl üçün Burda ancaq söhbət 80-dən getmir. Yəni burda hisslərdən gedir. Yəni sən e, və bir-birini sıxmamaqdan gedirsən. Bu açıq bir münasibətdir. Oğlan bunu hansı formatda paylaşımlar edir? E, postlar e, yaradır. Bu xurur. istiqamətdə blog va, fəaliyyəti var. Va, Poliamori, yəni eyni anda bir neçə partnyorun və sevgilinin ola bilər. Çox maraqlıdır. Orada da problem var. Məsəl üçün qadınlar özlərinin seksual olaraq ifadə edə bilmirlər. Nə mənada? Məsəl üçün deyirlər ki, Şu xadamlar axır porna baxır. Pornada görürlər ki, kim necə hərəkət eləyir və onu da öz həyatlarında eyni hərəkəti eləyirlər. Amma bu, yəni ki, bu belə olmur axı. Pornada bu ak aktyordur, bu rol oynayır. Aha. E, hər şey ən e, perfect, yəni mükəmməl təqdim olunur. Və e, reallıqda isə həyatda bu belə elə, deyil. Elə elə deyil. Hə, həm də ki, rol, yəni hər şey, hər bir detal, yəni E, şişirdilərək şişirdilərək çatdırılır və bunu da normal həyatda e, qadınlar rola girməyə başlayırlar. İmitasiya eləyirlər, orgazm imitasiya edirlər, orgazmlar eləyirlər. Məsəl üçün ki e, bu çox çox məşhurdur ki, elə ki bunlarda orgazm oldu, amma təkə, yəni e, partnyor razı olsun. Yəni Avropada da belə var. Pornonun buna biraz təsiri var, düzdürmü? Oradakı çox pis təsir eləyir. Mən doğrudan inanıram ki, porno çox şəkildə şey pis təsir eləyir, amma e... pornada olmalıdı. Yəni ola bilər ki, hər hansı bir cütlüyün buna ehtiyacı var, hmm. baxmaq istəyir və yaxud da ömrü də birfə baxa bilən var, hər gün baxan bilən var. Yəni bu e nə dərəcə münasibətlərə necə təsiri, o ayrı mövzudur. Amma bir şey olmamalıdır deyə də bir hmm. fikir e səhvdir. Amma e birinin qəşəng kitab var. Sen Sensitivity, onun adını dəqiqləşdirib mm -hmm. deyəcəm sənə. Orda məsəl üçün qadınlardan danışır. Biz özümüz nə istədiyimizi bilmirik. Yəni mass sexdən biz danışırıq. Mm -hmm. Necə e, nəyə zövq alırıq, aldığımız bilmirik. H Bədənimizi tanımırıq. Bədənimizi tanımırıq. Bütün qadınlar eyni cür Gəlmir 80. Mm -hmm. Hər kəstə fərqli fərqlidir. Bizdə o qədər, yəni hü sinir hüceyrəsi var e, mm -hmm. ki, yəni çox o, çox, və, çox fərqlidir. Və e, bədənimizi tanımırıq, sən dediyin kimi, nəyi nə özümüzün istədiyimizi bilmirik, nəyi e, nəyi istəmədiyimizi mm -hmm. bilmirik. Bəncə problem birinci burdan başlayır. Məal digər hə. Əvəllər olub tutsax ki, vəziyyət budur, indi qurulub. Amma yəni biz bu vəziyyətdən çıxmaq istəyirik. Biz birinci özümüzdən başlamalıyıq ki, özümüzün bədənimizi öyrənməliyik. Bu mən yəni mən belə fikirləşirəm. Belə ən azı məktəb yaşlarında, yeniyetmə yaşlarında. Və məs bu dediyim kitabda, onu deyəsən yazan ingilisdir, məcamerkan deyil. Eee, qadın sual verib, belə bir statistika eləyiblər. Soruşurlar ki, kişilərdən. Eee, klitoris hardadır? Mhm. Bilirlər, heç kim bilmir. Çox az adam, çox az adam. Əksəriyyət bilmir. Kişilər Hı -hı. yoxsa? Kişilər və qadınlarda Hı -hı. da var. Qadınlarda da çoxu özü bilmirdi. Mhm. Bir az öncə sən pornografiyadan, pornolardan danışdın. Elə bu mövzuda eee Pornonun mənfi təsirlərindən də biri odur ki, mən məsəl üçün demək istəyirəm, qadının seksual ə, prosesdən alacağı zövq həm də onun müəyyən dərəcədə özünə əminliyi, bədəninə güvəni, bədəninə əminliyindən, Hı -hı. bədəni olduğu kimi qəbul etməyindən bağlıdır. Pornoqrafiyada isə hər şey ideal göstərilir. Hı -hı. Yəni belə üfürüb bütün ləkələri silib qoyurlar ora ki, çox belə cüssəli, görkəmli bir oğlandı, ideal ölçüləri olan bir qadındır və bu münasibət bəlkə də bir yarım saat çəkir, bəlkə də bir saat çəkir, amma real həyatda bu akt bu dərəcədə çəkməyə bilən ola bilər uzun da ola bilər. Amma ə, qadın baxır özünü müqayisə edir onunla. Kişi baxır özünü müqayisə edir hmm. və baxır deyir ki, məndə bu göstəricilər yoxdusa, hmm. məlumsa, qısım da də bu dərəcədə qəşəng olmayacaq. Və ya rolu oynayırlar. Gördükləri rolu oynayırlar. Saksstandəsində olduğu kimi zövq ala bilmirlər. Yəni gözləyirlər ki, o videoda gördükləri zövqü amma o sadəcə bir roldu. Sintetik olur da münasibətlər, yox, çox süni olur. E, elə bilirlər ki, onlar da hər hansı bir rolu ifa edirlər. Bu dəqiq onları kamera çəkir. Yəni münasibəti qadağan qoyacaq bir şeylər deyil bunlar. Bunlar əksinə münasibətləri gücləndirəcək bir şeylərdir. Nə? E seksual e, mövzulara girmək, partnyorunla bu mövzulardan rahat-rahat danışa bilmək, ə e, nə istədiyini e, tapmaq. Hər kəs bilmir nə istədiyini. Gərə yoxlayasan ki, biləsən. Mm -hmm. Yəni ama... iki tərəfli olmalıdır. Bu, yəni kişilərə də çox stress olur, qadınlara da stress olur. Fərqli-fərqli stresslər olur, amma yəni insanlar danışmağı, kommunikasiya çox önəmli bir şeydir hər bir sahədə. Mm -hmm. İstəyir problemində olsun, istəyir səhsində olsun, istəyir Ə, ə başqa əyləncələrində olsun, istəy travmalarında olsun. Yəni çox əhəmilidir. Çox. Önəm. Bu deyir ki, bəsdir. Tam bəsdir. İndi də bəsdir. Çox sağ ol səbinə. Bu gün biz də bütün mövzulara ə, müdaxilə edirik, bütün mövzulardan danışmasaq da. Amma ə, çalışdıq ki, müəyyən dərəcədə əgər kimlərinisə stereotip düşüncələri varsa Avropadakı seksual həyatna, ümumiyyətlə insanların bu mövzuda münasibətlərini onu bölüşmək istədik. Qətiyyən müzakirəmiz vaxtı ə, hər hansı bir şeyə çağırış eləmirik ki, ə, nə istəyirsiniz yaşayın, ümumiyyətlə nə istəyirsiniz yaşayın bu heç amma yaşadıqlarınız nəzərə alın ki, sizi nə dərəcədə incidəcək və yaxud da qarşı tərəfi nə dərəcədə incidəcək və başqalarını nə dərəcədə incid incidəcək. sadəcə yox. egodan olaraq danışılmasın. Yəni biz çox danışırıq egodan. Mhm. Egoğumuzdan çıxış. Bizə şeydir. mental dəyərlər deyəndə bir də bu şeyə münasibət bildirmək istəyirəm ki, mentalitet adıyla hər şeyə göstərib mentalitet ancaq pisdir diyenlər də var. Tamamilə pisdir deyənlər də var. Mənim mental dəyərlərim, yox, Azərbaycanlıların mental dəyərləri belədir. Mental dəyərlər olmalıdır. Yəni bir Avropalında mental dəyərləri var. Biz Avropalı da ola bilmərik. Biz özümüzün ən sağlam, ən yaxşı, ən belə deyək də, rahat yaşaya biləcəyimiz bir ə, strukturu qurmalıyıq, münasibət üslubunu qurmalıyıq. Kiməsə zorla bənzəməli deyilik. Avropadasa deməli ən yaxşısıdır. Yox. Baxıb özümüzə uyğun olanı daha rahat yaşaya biləcəyimizi tətbiq etməliyik və xod tamam əy yəni, mental dəyərləri hamısını silirəm ki bu burdadırsa bizimdirsə deməli köklü hamısı səhvdir. Hmm. Yox. Hərəsindən daha uyğun olanı tapıb sağ, sağlamdır deyəndə yəni, yəni e, az travmatikdir. E, özümü kəşf edə bilərəm, rahat yaşaya bilirəm, heç kimi incitmədən yaşaya bilirəm. E, çox sağ ol ki bizlə bölüşdün, rahat oldun. Bu qədər qısa zaman kəsiyində bizlə oldun. Çox sağ ol. Sasa rol. Çox xoş oldu səni görmək. Maraqlı oldumu deyirəm? Maraqlı oldu. Biraz spontan oldu, amma çox çox maraqlı oldu. Çox sağ ol.